Azərbaycan şəxsiyyətinə salam. Şuşa bəyannaməsi barədə danışırıq və bu barədə uzun müddət hələ danışmalıyıq. Səbəb çox sadədir. Bu bəyannamə region üçün, tək biz və Türkiyə yox, eyni zamanda region üçün çox vacibdir. Və bu bəyannamənin nəticələrini hələ biz 100 ildən sonra da görə bilərik. Və burada ən əsas məqamlardan biri də milli birlikdir. Məhz bu səbəbdən Azərbaycanda fəaliyyət göstərən partiyalardan 48-i bu Şuşa bəyannaməsi ilə bağlı öz bəyanatını da imzalayıb. Bu istiqamətə danışmaq niyyətimiz var. Azərbaycan Demokratik Maarifçilik Partiyasının sədri, Millətvəkili Elşən Musayev real intervyuda qonağımızdır. Elşən, mən hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmiş olsun. Bəlli məsələdir ki, Şuşa bəyannaməsini gözləyirdik. Düz təsəvvür eləmirdik ki, bu sənəd, hər halda özümə görə deyirəm, mən təsəvvür eləyə bilməzdim ki, belə bir vacib sənəd imzalanacaq. Ancaq bu istiqamətdə bir sənədin varlığını mütləq gözləyirdim. Azərbaycanla Türkiyənin ən sıx formada müttəfiqliyini neçə il idi ki, ümidində idim. İstədiyimiz gəldi oldu və bundan sonra məhz Şuşa bəyannaməsinin bizim üçün, Türkiyə üçün, region üçün, plus 3+3 platformasında adı çəkilən ölkələr üçün olan vacib məqamlarından. İlk öncə İlqar mənim təşəkkür edirəm dəvətiniz üçün və birbaşa elə söhbətimizə, mövzumuza keçid almaq istəyirəm. Şuşa bəyannaməsi, hansı ki, haqqında artıq siz qısa xülasə ilə çıxış elədiniz. Azərbaycan tarixinin ən böyük səhifələrindən, səlnamələrindən biridir, mən belə deyərdim. Eyni zamanda iki qardaş dövlət arasında imzalanmış tarixi bir sazişdir, ittifaqdır, platformadır və yeni növbəti, belə deyərdim ki, həm də yol xəritəsidir. Şuşa bəyannaməsi haqqda bugün iki tərəfli, belə deyək, müzakirələr gedir. Daha doğrusu iki aspektdən müzakirələr gedir. Mənəvi və hüquqi. Ən çox təbii ki, o mənəvi tərəfə köklənmişik. Mənəvi tərəf sezilir, qabardılır, haqqında danışılır. Amma mən sizə əmin eləyərdim ki, hüquqi tərəf deyilə mənəvi tərəf qədər olduqca əhəmiyyətli və böyükdür. Mahiyyət baxımından. Mənəvi tərəfdən elə mən də hamı kimi başlayım. Bəyannamənin adının Şuşa ilə bağlı olması, bəyannamənin Şuşada bağlanması, bu hər iki prezidentin Şuşadan verdikləri mesajlar, Ərdoğanın Şuşada rəsmən qarşılanması, Türkiyə prezidentinin Milli Məclisdəki çıxışı üzərindən dünyaya verilən mesajlar, oradakı əhval-ruhiyyə, hətta cənab prezidentin o möhtəşəm rəqsi də daxil və nəhayət bu bəyannamənin məhz Qurtuluş günündə, ümumilli lider Heydər Əliyevin hakimiyyətə yenidən qayıdış günündə imzalanması bu bəyannaməni bir sistemli bir şəkildə, yəni sadalıqlarının hamısını qeyd etməklə bir simvaliz elədi. Bunun mənəvi tərəfləridir, bəlkə də mənim unutduğum nələrsə var, çünki mahiyyət o qədər böyükdür ki, bu haqda yəqin ki, çox danışmaq olar və biz, İlqar mənim, mən isə deyərdim ki, bu necə siz deyidiniz, çox gözəl qeyd elədiniz ki, bizim üçün hələ bu prosesləri dərk müddət lazımdır. O gün bir həmkarımızla bir söhbət eləyirdik. Deyir ki, bu tarixi izləyirik biz. Gözəl tarixdir, böyük tarixdir, möhtəşəm tarixdir. Amma deyir, zəfər, o qələbə xəbərləri, qələbə tarixi o qədər deyir, ard-arda sürətlə gəlir ki, biz sanki bunu dərk eləməyə biraz çətinlik çəkirik. Yaxşı mənada təbii ki. Və illər ötəcək, bu özünü dərk mənim fikrimcə, bu mənim şəxsi fikrimdir, daha da artacaq. Biz illər sonra elə başa düşəcəyik ki, hansı tarixi yazmır. Şəxsən mən öz adıma deyirəm ki, mən belə anlayıram. Və biz uzun illər həqiqətən bu xəbərlərə sanki susamışdıq. İnkişafımız yerində idi, tərəqqimiz yerində idi, hər şey yerində idi, amma bir Qarabağ sızıltısı vardı bizim ürəyimizdə. O yaranı sağaltmaq lazım idi, kimsə sağaltmalı idi və bunu Müzəffər Ali Başkomandanımız ordumuz elədi. Və ulu öndərin də, İlham Əliyevin də, cənab prezidentin də həmişə bir sözü olub, maraqlı bir fikirdir odur ki, istənilən uğuru əldə etməkdən daha çətin olan onu qorunmaqdır. Müstəqillik də daxil. Ona görə bu Qarabağ artıq bu torpaqlar alınandan sonra onu qorumağın, onun təhlükəsizliyini təmin eləməyin maddi və sosial bazadan əlavə hüquqi bazasında yaratmaq lazımdır. Necə ki, əvvəldən deyim ki, bu hüquqi tərəfi də çox üstündür və həmin hüquqi bazanın ən əsas sütunlarından biri, ələl xüsusda beynəlxalq sütunlarından biri Şuşa bəyannaməsidir. Orada qeyd olunub,
xüsusi təfsilata varmaq istəmirəm ki, 1994-cü və 2010-cu il qarşılıqlı müqavilələrə əsasən, əvvəldə belə qoyulmuş şey, qeydə alınır, qərara alınır, üzr istəyirəm. Bu qeyd var və ardından bəndlər. Bu bəndləri təbii ki, burada bir-bir sadalamayacağım, amma əsas məqamlara toxunmaq istəyirəm. İnsanlar Şuşa bəyannaməsi deyərkən, bəzi insanlar düşünür ki, burada yalnız Qarabağın təhlükəsindən, Qarabağın toxunulmazlığından, xeyir, bütün Azərbaycanın bugün o suverenliyinə, daha doğrusu suverenliyinə ola biləcək təhlükənin, təhdidlərin aradan qaldırılmasından söhbət gedir. Burada yalnız Ermənidən mi söhbət gedir? Xeyir, bütün dünya dövlətlərinə verilən bir mesajdır. Və bu mesaj demişkən, Canan Erdoğan'ın Milli Məclis çıxışında bir cümlə var idi. Daha doğrusu, mənim yadımda ən çox qalan, mənim üçün o çıxışın simvalizəsi olan iki cümlədir. Bir o cümlədir ki, bütün dünya bilsin ki, biz bərabərik və bu bərabərlik daim olacaq. Bir də ikinci cümləsi var idi onun. Atatürk'ün o məşhur kəlamı üzərindən bir əlavə etdi Erdoğan. Atatürk'ün kəlamı belə idi ki, Azərbaycanın kədəri bizim kədərimiz, sevinci bizim sevincimizdir. Və Erdoğan ona bir əlavə etdi, belə bir əlavə idi ki, Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimiz və qədəri də bizim qədərimizdir. O qədər gözəl ifa idi ki, bu. Mən xüsusən bu məqamda, bu efirdən də istifadə edib Türkiyədən olan qardaşlarımızı və Türkiyənin prezidenti o böyük şəxsiyyətə bir millət vəkili olaraq, bir insan olaraq, bir Azərbaycan olaraq təşəkkür eləmək istəyirəm. Mənim o vaxt onun haqqında böyük yazılarım çıxırdı. Ən çətin, hətta Erdoğana qarşı bir mənalı mövqe olmayan zamanlarda da mən onu belə qəribə ürəklə müdafiə edirdim. Və bugün bilirsiniz mi, nəyə çox sevinirəm? Nə yaxşı ki, mən həqiqətən elə həmişə o düşüncədə olmuşam, o ruhda olmuşam və nə yaxşı o cür böyük şəxsiyyəti müdafiə edən, onun getdiyi yolu düzgün görə bilən insanlardan biri olmuşum. Ən azından bir insan olaraq özüm-özümə şükür edirəm. Və İlqar müəllim, bir məqamı da deyim ki, bugün bu sazişdən sonra dünyanın əslində siyasi rəngi məncə xəritəsi dəyişəcək. Xüsusən Azərbaycana münasibət artıq necə idisə bundan daha fərqli olacaq. Nə mənada? Onu qeyd eləmək istəyirəm. Azərbaycan indiyə qədər təbii ki, bu mənəvi dostları çox olub. Türkiyə, Pakistan, İslam Əməkdaşlıq Təşkilatı demək olar ki, əksər üzvləri və s. ilaxır. Amma biz onları ya xüsusi formada, ya da istədiyimiz formada hər hansı bir məsələlərə birbaşa müdaxilə hüququnu əldə eləyə bilməmişim. Məsələn, son 2-ci Qarabağ savaşı. Bundan sonra erməni gəncərimi vura bilər, tərtərimi vura bilər, İskəndərimi ata bilər, onun gözünü tökərlər. Nə darsız? Çünki bilirsiniz niyə? Artıq bu bəyannamədən sonra Türkiyə qeyd edir ki, Azərbaycanın suverenliyinə dəyə biləcək zədə, onun təhlükəsizliyinə ola biləcək təhdid, mənə olan təhdid. Türkiyə kimdir? NATO dövləti. Yəni, biraz o zəncirvari proseslərə baxanda, bu həm də qonşu dövlətlər var, bir çox dövlətlər var. Onların xüsusən burada adını çəkmək istəmirəm, hamısına mesajdır. Müharibə zamanı erməniyə dəstək verənlərə mesajdır. Kömək eləyənlərə mesajdır. Üzdə görünməyib, altdan hərəkət eləyənlərə mesajdır. Və bir çox dairələrə mesajdır. Mən qürur duyuram həqiqətən ki, Azərbaycanın bu günlərini görürəm. Qürur duyuram ki, Azərbaycanın bu şanlı tarixinə millət vəkili olaraq şahidlik eləyirəm və bir daha sizə təşəkkür edirəm ki, belə bir mövzu ilə bağlı məni dəvət etmişsiniz və burada fikir mübadiləsi aparıq. Eşəm əm, eyni zamanda burada milli maraq və milli mənafiədən də söhbət gedir və məhz 48 partiyanın Şuşa bəyannaməsi ilə bağlı bəyanat imzalaması çox vacib adımlardan biridir. Müharibədə biz bir milli birliyimizi göstərdik və bunun müqabilində qalib gəldik və ikinci mərhələ olaraq Şuşa bəyannaməsinin ardınca 48 partiyanın da bu bəyannamənin faktiki olaraq altından öz imzasını atması da çox vacib anlardan biridir. Biz artıq belə çıxır ki, həqiqətən o dediyimiz o özünün dərk anlayışı yavaş-yavaş dediyiniz kimi deyəsən gəlir. Artıq partiyalar
istər müxalif, istər iqtidar yönlü fərq eləməz. Milli birliğin vacibliyini nəzərə alaraq buradan imza atırlar. Təbii, çox doğru buyurursunuz İlqar müəllim. Ümumiyyətlə, mən sizə deyim ki, bu siyasi partiyaların milli məsələlərdə mükəmməl bir koordinasiyası var. Hı. Təbii ki, bu koordinasiyanın təşkil olunmasında əziyyəti olan insanlar var. Onları xüsusən, yəni ki, təvazökar olduqlarına görə onların adlarını çəkmək istəmirəm, qeyd eləmək istəmirəm. Amma bu milli birlik onların ruhundan irəli gəlir, mən sizə deyim. Azərbaycanda siyasi partiyaların əksəriyyəti, onların liderləri, ləyaqətli insanlar, milli insanlardır. Başqa cür, siz bunun alternativi nə ola bilər ki, bu Qarabağla bağlı məsələ, Şuşa ilə bağlı məsələ və sən ora imza atmayasan, deyəsən ki, biraz lor deyək də, mənlik deyil. Qarabağ həmişə bizim prioritetimiz olub. Qarabağ bizim ən ümid arzumuz olub. Hətta bəzi insanlar siyasətə məhz Qarabağa görə gəlib. Qarabağ adına görə gəliblər. Bəlkə də Qarabağ işğal olduğuna, Qarabağ həsrəti ilə gəliblər. Ona görə burada bizim birliyimiz normaldır, təbiidir, məntiqlidir. Yəni bunu heç belə xüsusi qabartmaq, bunu bir əlahiddə bir hadisə kimi təqdim eləmək də belə olmalıdır. Başqa cür ola bilməz. Siyasi partiyalar bir tək indi deyil. Müharibədən əvvəl də, müharibə dövründə də dəfələrlə bəyanat veriblər. Gənc hadisələrlə bağlı, tərtər hadisələrlə bağlı və s. hadisələrlə bağlı və bir də bütün siyasi partiyalar demək olar ki, dünyada mövcud olan əsas statusu beynəlxalq təşkilatlara da ingilis dili müraciətləri ediblər, onlardan cavablar gəlib. Yəni partiyaların bu sferada fəaliyyətdə təkcə Şuşa bəyannaməsində bildirilən münasibətlə yekunlaşmır. Həmişə onlar bu fəaliyyəti göstəriblər. Təbii, normal daxili siyasətdə bizim fikirlərimiz fərqli ola bilər, toxuşa bilər. Biz özümüz də iqtidar partiyası deyilik, biz də müxalifət partiyası, özümüzü konstruksiv müxalifət partiyası hesab edirik. Biz də ən sərt təqnitləri vaxtında eləyə bilərik, bugün də eləyirik, fikrimizi çatdırırıq. Amma harada ki, milli məsələ var, harada Qarabağ adı var, orada bu məsələ imza atmamaq, yumruq kimi birləşməmək, bu insanın özü qalsın bir yana, siyasi təşkilatı qalsın bir yana. Birbaşa mən hesab edirəm ki, vətənə xəyanətdir. Çünki bir daha xüsusi vurğu ilə altını çizərək demək istəyirəm ki, Qarabağ bizim ən böyük arzumuz olub, ən ümumdə arzumuz olub, o arzuya bizi müzəffər ordumuz, müzəffər Ali Başqandan komandamız çatdırıb. Bugün necə ki biz rahatıq, o torpaqlarda rahat. Necə ki bugün biz rahat nəfəs alırıq, o torpaqlarda nəfəs alırıq. Siyasi birlik necə olmalıydısə bugün elədi. Siyasi partiyalara eşq olsun. Mən onların hamısına şəxsən bir-bir öz adımdan təşəkkür edirəm ki, Azərbaycanın çətin günündə, müharibə dövründə, müharibədən sonra, xüsusilə elə son bəyannaməyə münasibətdə milli birliyi təmin eləməyə bacarıblar. Verdiyim sualın əvvəlində siz dediniz ki, mən təsəvvür eləmirəm ki, bu bəyannaməyə imza atmamaq nə deməkdir? Amma imza atmayanlar da var axı. Təbii var. Mən əslində onların üzərindən biraz dolayı keçdim. O gün Milli Məclisdə həmin o partiyalar haqqında danışılırdı. Belə bir fikir irəli sürüldü ki, siyasi hakimiyyətə gəlmək meyli arzusu, siyasi olimpə özlərini daşımaq istəyirlər, mümkün olmayacaq. İnanırsınız, bu fikirlərə belə biraz böyük çıxarəsində irad bildirmək desəm, əks münasibət bildirdim. Ki, belə deməyin, bu insanlar ofislərində 5 nəfərə hakimlik eləməyə bacarmırlar. Bunlar necə siyasi hakimiyyətə gələ bilərlər? Bunlar necə siyasi olimp, siyasi hakimiyyət anlayışı bu adamların yanında çəkilməməlidir. 2 partiyada olar, onları hamı tanıyır. AXCP və Müsavat. Halbuki bunlar vaxtı ilə bir-birinə qırğında olublar, bir-birinə elə sözlər deyiblər ki, ömür boyu nə iqtidar o sözləri müxalifətə deyib, nə müxalifət onu o sözləri iqtidara deyib. Bir-birinə satqınlıqda, xəyanətdə, ləyaqətsizlikdə, riyakarlıqda, satılmaqda, hər şeydə ittiham ediblər. Və o gün mən, yəni əslində dolayısıyla sizin verdiyiniz sualın üzərinə gəlirəm. Sadəcə o kökü, mahiyyəti izah eləmək istəyirəm.
O gün həmin o AXCP-nin mətbu orqanı olan Azadlığın Facebook səhifəsinə baxıram. Təsadüfən əslində də qarşıma çıxdı. Gördüm oradan müsahibatçıları, müsahibəsi, açıqlamaları, İsa Qəmbər, Arif Hacılıya, meydan, tribuna. O dəqiqə başa düşdüm ki, burada nəsə bir pul iyi gəlir. Bunların rəngindən sifət. Çünki bunlar o tapşırıq olmadan, hansı ki öz kanalları var, heç vaxt bərabər ola bilmirlər. Bunları ancaq ya pullarını kəsib deyirlər ki, bir yerdə olun, yarı bölün, ya da heç bir üzə verməyəcək. Bəs nə oldu bunlar ayrı vaxtı, Qarabağ belə, torpaqlarımız belə, öbürsü belə. İndi yoxdurlar heç biri ortalıqda. Heç biri. Bu bəyanat nədir ki? Bəyanat hakimiyyətin mövqeyi deyil, bu xalqın mövqeyi deyil. Bu Azərbaycanlı mövqeyidir. Perspektivimiz. Orada yəni əlbəttə bu bəyannamədə nə qüsur var? Nə var ki siz onu bəyənmirsiniz və bizlə bərabər deyilsiniz? İnsan bir daha deyirəm, müxalifətçilik olar, iqtidar da olar, ümumiyyətlə heç siyasətçi olmaz, politoloq olar. Kim bura dəvət olunursa orada hə deməlidir. Bu insanlar, bu iki partiya Qarabağ müharibəsi dövründə də eyni mövqeyini sərgilədi. Eyni şeylər elədilər, dəstək vermədilər. Şəxsən mənim fikrim ondan ibarətdir ki, bu insanlar özlərini tanıyan gündən öz milli kimliklərini unudublar. Onları Azərbaycanlını sevindirən heç nə sevindirmir. Amma Azərbaycanı, Azərbaycanlını kədərləndirən hər şey onlar hə deyirlər, can deyirlər. Və mən sonradan əslində, o imzaları görməyəndən sonra bilirsiniz nə düşündüm? Düşündüyüm ki, elə yaxşı ki, yoxdur. O məşhur bir filmdə epizod var, deyir elə istəmirsəm, səni görməsələr yaxşıdır. Elə bunların o müqabilədə olmamaqları yaxşıdır. Və bir neçə məqamı da deyim, zamanınızı əslində alıram. O gün o adını çəkmək istəmədiyim həmin o qara güruhun, o rəzil komandanın, nimdaş siyasətçilərin biri Xankəndi haqqında danışırdı, bir sıra bölgələr haqqında danışırdı ki, biz oranın adını ürəklə çəkin və s. baxır bu kontekstdə. O insanlara sual vermək istəyirəm ki, siz bu 30 ildə Laçın adı çəkə bilirdinizmi? Şuşa adı çəkə bilirdinizmi? Ağdamın, Kəlbəcərin, digər işğaldan azad olunmuş rayonların adını çəkə bilirdinizmi? İnandırım sizi. Bundan 100 qat da artıq olsun, yenə qanə olmayacaqlar. 1000 qat da artıq olsun, yenə nəsə bunların tələbləri olacaq. Çünki bunlar tez istərini, bunlar qidalarını, bunlar ruhlarını, hamısını antimilli qüvvələrdən alırlar. Bunların yazıları da, pozuları da, videoları da, YouTube-dakı çıxışları da hamısı onlarla razılaşdırılır. Ona görə də onların iradəsi deyirsə ki, ora imza atma, atmayacaq. Desələr ki, sən Azərbaycanlı deyilsən, deyəcək, deyiləm. Bunlar buyruq qullarıdır. Təəssüf ki, Azərbaycan siyasətində belə redumentlər var, belə qalıqlar var və belə nimdaşlar var. Amma bizim üçün əhəmiyyətli olan Azərbaycan uğurlarıdır, gələcəyidir. Eşq olsun bu uğurları bizə yaşadan insanlara, şükür olsun bu günlərə. Şükür, həqiqətən də. Minnətdarım sizə, Şəmən. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Sağ olun, minnətdarım. Sağ olun. Azərbaycan Demokratik Marifçilik Partiyasının sədri millət vəkili Erşən Musayev Real İnterviyyədə qonağımız idi və Şuşa bəyannaməsi, eləcə də bu Şuşa bəyannaməsinə dəstək olan 48 partiyanın mövqeyindən danışdıq. Salamat qalın, əsas odur.